biz yeni islahatlar gözlənilendi. İllərdir ki idman mediasındayıq. Biz görürük ki, ilk dəfədir ki, bu çapda, bu miqyasda dövlətimiz, hökumətimiz idman haqqında fikirləri, tənqidi fikirləri açıq-aşkar bildirirlər. Bu çox sevindirici. Demək ki, bu istiqamətə diqqət zamanında artıq, necə deyirlər, çare olaraq yetdi. Çünki artıq olimpiyadakı nəticələrimiz də bizim ürəyimiz olmadı. Qonşu ölkələr bizdən daha yaxşı nəticələr götürürlər ki, Azərbaycana yaraşmaz bu. Niyə? Çünki Azərbaycanda idmana yaradılan şərait heç MDB ülkelerinin real görmüşü mənzərələrini ki, MDB ölkələrinin əksərində 90%-ında bu şərait yaradılmır. Əgər bu şərait yaradılırsa, onda nəticə ortaya qoyulmalıdır. Deməli, işlər düzgün aparılmır. Prezidentin çıxışında da bəzi federasiyaların işindən narazılıq ifadə olundu. Bu ifadədə nazirin, yeni nazirin təyinatında səslənirsə, deməli, yeni nazirin qarşısında ciddi proqramlar qoyulur və islahatlar gözlənilir. Ən sevindirici hal odur ki, yeni nazir futbola daha yaxındır, nisbətən daha yaxındır və hətta o qədər yaxındır ki, özü açıqlamasına bildirdi ki, övladların belə futbolla məşğuldur. Özü futbol azarkeşidir, Qarabağın, Millinin oyunlarına və digər klublarımızın Avroliqalakı oyunlarını izləyir. Mən inanıram ki, hətta bəzi ölkə çempionatı oyunlarında izləyir. Bu çox sevindirici haldır və mən belə halın gələcəkdə Azərbaycanın nəinki futboluna, idmanına belə ciddi təsirlər göstərəcəyini, inkişafında təkan olacağını inanıram. Ən əsası Fərid Qaybov, düz biz futbol profilli, daha çox futbol profilli medianın əməkdaşlarıyıq, amma biz, mən şəxsən maraqlandım, digər futboldan, digər növlərlə məşğul olan həmkarlarımızdan dedilər ki, bu şəxs idmanın daim içində olub. Ən xırda prosesindən götürsən, ən iri, iri miqaslı beynəlxalq proseslərinə qədər proseslərin pillə-pillə içində olub. Avropa Gimnastika Federasiyasının rəhbərinə qədər yüksəlir. Bəli, yəni daxili və xarici kifayət qədər böyük təcrübəsi var və biz bu reviewunu niyə veririk? Ona görə ki, ictimaiyyət inansın ki, bu təyinat kifayət qədər ciddidir, bu ad, bu persona kifayət qədər ciddidir və nazirin açıqlamasına, mətbuat açıqlamasına çox maraqlı bir ifadə işlətdi ki, biz bundan sonra federasiyalarla, xüsusən AFFA-nın adını qeyd edərək, Futbol Federasiyasının bu mövzuya toxunaraq qeyd elədi ki, birgə işlərimiz olacaq və Ümumiyyət Nazirliyi olaraq bu haqda şəxsən özünün də fikirləri olacaq. Bu mənə çox maraqlı gəldi və hətta dedi ki, istəmirəm indidən açıqlayım. Maraqlıdır, biz neçə illərdir gözləyirik ki, dövlət artıq Gürcüstandakı kimi, Danimarkadakı kimi yenidən futbola müdaxilə eləsin, proqramlar hazırlansın, datasiyalar ayrılsın. Bu biraz ləngiyirdi. Mən elə bilirəm yeni nazirin təyinatı ilə həm islahatlar baxımından, həm də dövlətin real sözün pozitiv mənasında müdaxilələri artıq biz yaxın vaxtda görəcəyik. Yəni biz bu qədər futbola maliyyə ayrılır. Özdə qarşılığı gözlənmədi ana. Yəni ki sadəcə dövlət bunu hədiyyə edir idman sahəsinin inkişafı üçün. Bəs qarşılıq gözlənmədən bunun real nəticələri hanı? Niyə biz Rusiyada, nə bilim Ukraynada hər hansı bir Avropa ölkəsində futbol, Azərbaycanlı bir qramlıq da olsa, kökünə bağlılıq varsa o futbolçuları götürüb gətirir Azərbaycana. Bəs bizim öz yetirmələrimiz hanı? Əgər Rüfət Əhmədzadə kimi futbolçuları gətiriləcəksə Azərbaycana, Azərbaycana daha çox bağlılığı olan razıyıq. Amma bu xaotik formada yoxdur, yəni kütləvi formada yox. Bir dənə, iki dənə, bir nəfər, iki nəfər var. Dünyada, məsəl üçün, dəfələrlə dünya və Avropa çempion olmuş Almaniyanın da, Fransanın da, İspaniyanın da heyətində qeyri İspan, qeyri Alman, qeyri deyək ki, Fransız millətindən olan idmançılar, futbolçular var. Amma bu o deməkdir ki, onlar gelib hansı ölkədə onu hazır məhsul kimi gətiriblər. Orada yetişib, o sistemin futbolçusudur, hə, o olar. Amma Azərbaycanda belə deyil. Azərbaycanda gedirlər, Ukraynada 18-19-20 yaşına kimi yetişdirilmiş hazır məhsulu gətirirlər. Güya bunun hər hansısa bir Azərbaycana bağlılığı var. Bu prosesi dəfələrlə biz bu verilişdə bildirmişik. Bu prosesə son qoymaq lazımdır. Bu Azərbaycanın idman prosesinə yaraşmayan bir davranışdır. Çünki bu davranış Azərbaycan futbolunu irəliyə yox, geriyə aparır. 5-6 ildən sonra biz bəs yerli potensiala boy çevrilib baxsaq kimi görəcəyik? Yetişdirilirmi? Yox. Nəzarət varmı? Yox. Bir ara bəzi klublara koordinatorlar təyin olundu AFFA tərəfindən ki, aşağı yaş klublar futbolçularının yetişdirilməsi heç bir effekti də olmur. Heç biri də yoxdur. Heç bir klubda o koordinatorlar qalmayıb. Və bu elə formal olaraq formalaşdırılan müşahidə şurasına da aid. Bəli, bəli, bəli. Çox təəssüf ki, bu islahatların çoxu real nəticələr vermədi. Mən əvvəllər də, yəni hazırki AFFA rəhbərliyindən əvvəllər də aparılan islahatlarda real nəticələrin olmadığını rahatca deyə bilərəm. Amma o rəhbərliklərin əlində indiki qədər maddi imkan yox idi. Sən əlində bu qədər maddi imkan varsa və bu qədər əvvəlki rəhbərlərə nisbətən nüfuzun varsa futbol klublarına, onda
valla doğru sistem qurunda. Yəni bu doğru sistemi nə qədər demək olar ki, qurun bunu. Mən çox maraqlıdır ki, əgər Azərbaycanın yığmasının nəticələri pisdirsə, bu federasiyanı narahat etmirmi? Yəni bir dəfə çıxıb ictimaiyyətə açıq fikir bildirmək olar və yaxud cavabdehlik şəxslər bu qədər narazı kütlənin qarşısına çıxıb üzr istəmək də lazımdır. Elə heç olmasa nəyə izah versinlər. Nəyə, gələcəklə bağlı bir fikir bildirsinlər ki, indi belədir, deyək ki, bir ildən, iki ildən sonra biz söz veririk ki, daha yaxşı olacaq. Və yaxud bu addımlarla biz çalışırıq ki, gələcəkdə daha yaxşı olacaq. Bu da bildirilmir. Yəni, elə bil, quyuya daş atmışsan, səs çıxmır orada. Yəni, heç nə yoxdur. Bu gedişət də hara qədər gedəcək? Mən düşünürəm ki, burada birinci real görə biləcəyimiz bir mənzərə var. O da Neftçinin Avroliqalara, daha doğrusu Çempionlar Liqasına düşəndən sonra, yəni mayda, mayın ortalarında çempionat bitir, Çempionlar Liqasına qədər, kifayət qədər komandanın, klubun vaxtı var. Həm transferlər eləsin, həm heyəti gücləndirsin yerli futbolçularla, həm də uğurlu hazırlıq keçsin. Amma nə olur? Dinamo Kiyevi, daha doğrusu Dinamo Tbilisini keçəndən sonra Olympiakosla oyunda məğlub oluruq və Samir Abbasov ilk eyhamlı, radikal açıqlama verir. Açıqlama da belədir ki, biz güya yaxşı hazırlıq keçməmişik. İstədiyimiz kimi daha doğrusu hazırlıq keçməmişik və güya transferlərdə istədiyimiz futbolçular gəlmir. Bəs bu istədiyimiz futbolçular gəlmirsə, Qarabağ Kadib Borgezi hardan gətirdi, necə gətirdi? Qəbələ ortabab klubdur, büdcəsini son anda Afanın dəstəyi ilə formalaşdırdı. Bəs bu Qəbələ istədiyi transferləri necə eləyə bilir? Mənə çox maraqlıdır. Və deyək ki, Neftçi ekstra adlar götürmək istəyirdi deyək gecikdirsə, amma gətirdiyi adlara baxırıq 3 futbolçunu. Ortabab futbolçulardır. Yaşı ötmüş bəzilərinin. Xüsusilə o Bezerra, 34 yaşı var. Onda bu futbolçularsa niyə gecikirdiniz ki, vaxtında gətirərdiniz? Özü də bilirsiniz ki, Namiq Ələsgərov sizin vuran ayağınızdır. Yəni yeganə futbolçudur ki, qol vurur da bu futbolçu. Başqaları hücumçunuz yox deyəcək. Bəs bu futbolçunun mart ayında elə biz bu verilişdə belə bir açıqlama var idi ki, Namiq xaricdə oynamaq istəyir, özü istəyir. Yəni, gedmək istəyir. İstənilən bir məbləğə Azərbaycanı tərk etmək istəyir. Adam istəyir, legionar həyatı yaşasın. Ambisiyası var, gələcəyinə bağlı planı var. Bu açıqlamalar varkən, niyə klub vaxtında addım atmadı? Krivatsukun gedəcəyi ötən mövsümdən bilinirdi hətta. Yəni, demişdi ki... Onda da məsələ, səhv etməmişsə, belə bir versiya var idi ki, maaşının artırılmasını istəyib və bundan sonra... Özü cüzi məbləqlərdir. Yaxşı, bu keyfiyyətdə futbolçuları itirirsən, lap belə gedirlərsə, deyək ki, maaşını artırmaq istəmirsən. Bəs kifayət qədər zamanın varsa, niyə o boşluqları doldurmursan? Bu... Klubun nöqsanıdır. İkinci də nöqsan Samir Abbasovundur. Niyə? Biz bu verişdə dəfələrlə qeyd eləmişdik ki, Neftçinin idman direktoru yoxdur. Ceyhun Sultanovun vaxtında gedəndən sonra o post ümumiyyətlə ləğv olundu. Mübariz Orucovu səhv eləmirəmsə, əlavə Mübariz Orucovu götürəndən sonra belə bir söhbət yayıldı ki, o həm də idman direktoru funksiyalarını yerinə yetirir. Yəni, seleksiya işlərində Samir Abbasova kömək edəcək. Amma real nəticələrə baxırıq. Nə Mübariz Orucov, nə Samir Abbasovla Mübariz Orucov dueti, nə ümumiyyətlə o məşqçilər korpusu bir futbolçu bəyənib götürə bilmədilər lazımı vaxtda. İndi ölkə çempionatına hazırlaşırlar, belə çıxır. Bu transferlərlə belə siz Qarabağa gücünüz çatmayacaq. Ötən il mən dəfələrlə qeyd elədim ki, noyabrdan sonra Samir Abbasov gəldi, Zirey ilə oyundan sonra mən qeyd elədim ki, Qarabağa ciddi təhlükə gəlir. Və bizim proqnozumuz doğruldu. Doğrudan da Neftçi son anda çempionluğu Qarabağın əlindən belə deyək ki, oğurladı. Bunu bacardı. Amma bu il real biz görürük, hələ mövsüm yeni başlasa da, prosesləri görürük ki, bu proseslərin gedişatı Neftçinin Qarabağına mübarizədə çatdırmayacağına əsas verir. Ona görə də burada əgər bu proseslər bu hala gəlib çatıbsa, burada günahkar. Birinci klub sistemidir, ikinci baş məhkidir. Bu gedişlə əgər artıq klubla Samir Abbasov arasında bir uçurum yaranırsa, mən Samir Abbasovun özünün perspektivində də bu klubda artıq əlbəttə ki, nəticələr bu qədər incə məqama fikir verir. Bu qədər transfer olunur. Klub artıq burada haqlı məqama çevrildi. Bir ara belə bir söhbətlər gəzirdi ki, klub ki sənin ağzını açmır və yaxud sponsorlar dəstək vermir. Bəs dəstək vermirsə, bu qədər futbolçu necə götürdüz? Götürdüzsə, indi klubun haqqı çatır. Samir Abbasova desin ki, buyur nəticə qazan. İstədiyin futbolçuları götürdü. Gözdə Cənubi Amerika bazarı istənilə də yaşlı futbolçu olsa belə ödənişli oyunçulardır. Futbolçuların oynadığı